Ürəyində vətən, ruhunda gürur. Quş qona bilməyən qayada durur. Torpağı qoruyur, düşməni vurur. Haqqı var eyləyən güzdür, hünərdir. Ən şərəfli əskər bizim əskərdir. Xalqını qoruyar, yada güldürməz. Özü fəda olar, yurdu böldürməz. Döyüşməyən qoca uşaq öldürməz. Dini İslamdır, yolu Peyğəmbərdir. Ən şərəfli əskər bizim əskərdir. Kim düşmən kəsilib yolunu azır, mərmisi onun qəbrini qazır. Tarixi canınla, qanınla yazır. Milləti qoruyan dağdır, süpərdir. Ən şərəfli əskər bizim əskərdir. Qəlbində Xocalı yangısı qaldı. Gördü ki, dərdinə bu dünya laldı. İntiqamlarını Şuşada aldı. Döyüşü, savaşı böyük zəfərdir. Ən şərəfli əskər bizim əskərdir. Nişan alan zaman çoxdur səbiri. Düşmən hədəfindən qaçmayıb diri. Göylərin qartalı, yerlərin şiri. Olduğuna görə o müzəffərdir. Ən şərəfli əskər bizim əskərdir. Sülh üçün döyüşər, zalım yaşatmaz. Haqqı, ədaləti yerlərə atmaz. Andını unutmaz, vətəni satmaz. Namuslu, qeyrətli, ər oğlu ərdir. Ən şərəfli əskər bizim əskərdir. Akivəm ən əziz torpağımızdır. Həm aranımızdır, həm dağımızdır. Biz öləndə kəfən bayrağımızdır. Bizim şəhidimiz üstün bəşərdir. Ən şərəfli əskər bizim əskərdir.